Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. İyulun 12-sində Müdafiə Nazirliyinin rəhbərliyi Tovuz döyüşlərinin il dönümü münasibəti ilə 2-ci Şəhidlər Xiyabanını ziyarət edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Əvvəlcə ölkəmizin müstəqilliyi və ərazi bütövlüyünün təmin olunması uğrunda şəhid olan vətən övladlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib və ruhlarına dualar oxunub. Sonra 2020-ci il iyul ayında Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonu sahəsində Ermənistan silahlı qüvvələrinin təxribatlarının qarşısını alan varkən canlarını fəda etmiş şəhidlərimizin, eləcə də burada uyuyan bütün şəhidlərin məzarları ziyarət edilərək üzərlərinə gül dəstələri düzülüb. Tovuz döyüşlərinin il dönümünə həsr olunan silsilə tədbirlər davam edir. Prezident İlham Əliyev Əmək Məcəlləsində və Vergi Məcəlləsində dəyişiklik edilməsi haqqında qanunları təsdiqləyib. Dəyişikliyə əsasən, Azərbaycanda vətən müharibəsi qəhrəmanları gəlir vergisindən azad edilib. Bunun üçün gəlir vergisindən azad edilmiş şəxslərin siyahısına vətən müharibəsi qəhrəmanları da əlavə olunub. Füzulidə körpü bina tikinti MMC-nin əməkdaşının minaya düşməsi faktı ilə bağlı cinayət işi başlanıb. Füzuli rayon prokurorluğundan verilən məlumata görə, iyulun 12-si saat 11 radələrində körpü bina tikinti məhdud məsuliyyətli cəmiyyətində sürücü işləyən Yevlax rayon sakini 1987-ci il təvəllüdlü Xəlilov Elşən Eyvazoğlunun işğaldan azad edilmiş Qaraxanbəyli kəndi ərazisində iş zamanı, vətən müharibəsi zamanı Ermənistan tərəfindən istifadə edilməklə beynəlxalq hüquqla qadağan olunmuş kaset bombasının partlamamış bombacığına toxunaraq müxtəlif dərəcəli bədən xəsarətləri alması faktı ilə bağlı Füzuli rayon prokurorluğu tərəfindən Cinayət Məcəlləsinin 29.120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürməyə cəhd, 29.120.2.7 iki və daha çox şəxsi öldürməyə cəhd və digər maddələrlə cinayət işi başlanıb. Baş həkimdən hədə qorxu ilə pul tələb edən baş redaktor həbs edilib. Şəffaf.az xəbər portalının baş redaktorunun 36 nömrəli şəhər poliklinikasının baş həkimindən hədə qorxu ilə pul tələb etməsi barədə rayon prokurorluğuna müraciət daxil olub. Sabunçu rayon prokurorluğundan verilən məlumata görə aparılmış araşdırmalarla müəyyən edilib ki, qeyd edilən xəbər portalının təsisçisi və baş redaktoru Namiq Əmrahov vəzifəli şəxs olaraq xidməti vəzifəsinin icrası ilə əlaqədar özü üçün üstünlük əldə etmək məqsədi ilə öz qulluq səlahiyyətlərindən istifadə edib. Sabunçu rayonu 36 nömrəli şəhər poliklinikasının həkimi Ramidə İbrahimovaya özünü Azinfo.tv və Şəffaf.az xəbər portalının rəhbəri kimi təqdim etməklə barəsində kütləvi informasiya vasitələrində rüsvayedici məlumatlar yayacağı ilə hədəliyib və 2018-ci ildən etibarən ondan dəfələrlə ümumilikdə 2000 manat məbləğində pul tələb edərək alıb. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət işi başlayıb. Namiq Əmrahov cinayət Məcəlləsinin 182.2.2 təkrar törədilməklə hədə qorxu ilə tələb etmə və 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə istintaq davam edir. Daxili İşlər Nazirliyinin əməkdaşları qapalı məkanlarda maska taxmayanlara qarşı reyd keçirib. Polis əməkdaşları metronun 28 may stansiyasında düzgün maska taxmayan şəxslərlə profilaktik söhbət aparıb. Həmin şəxslərə maskadan düzgün istifadə etməyin vacibliyini çatdırıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev jurnalistlərə açıqlamasında bildirib ki, COVID-19-un yayılmasının qarşısını almaq məqsədi ilə Daxili İşlər Nazirliyi və polis əməkdaşlarının iştirakı ilə mütəmadi olaraq nəzarət profilaktik tədbirlər davam etdirilir. Nazirlər Kabinetinin qapalı məkanlarda, ictimai nəqliyyatda, eləcə də metroda maska taxmağın məcburi olması ilə bağlı qərarına uyğun insanlar bu qərara riayət etməlidir. Maskalardan düzgün istifadə etməlidir. Maskalar ağız və burun nahiyəsini tam olaraq bağlamalıdır. Əks halda bu həm insan sağlamlığı üçün təhlükəli, həm də həmin şəxslər maskadan düzgün istifadə etmədiklərinə görə qanunvericiliyin tələblərinə uyğun olaraq cərimə edilirlər. Bu səbəbdən hər kəsi qaydalara əməl etməlidir.
etməyə və maskadan düzgün istifadə etməyə çağırırıq, deyə Nurlan Əliyev bildirib. Qeyd edək ki, metroda maska taxılması məcburidir. Abşeron sakini qətlə yetirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, iyulun 9-u saat 23 radələrində Abşeron rayonu Qobu qəsəbəsində Ülfət Höcətovun yaşadığı evdə yanğın baş verib. Nəticədə 100 kvadrat metr sahədə yanar konstruksiyalar və oradakı əşyalar yanıb. Yanğın söndürüldükdən sonra Höcətovun yanmış meydi tapılıb. Araşdırmalarla Höcətovun bıçaqla qətlə yetirilməsi müəyyən edilib. Faktla əlaqədar Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Abşeron rayon polis idarəsi tərəfindən əməliyyat axtarış tədbirləri aparılır. Türkiyənin Mersin, Adana və Antalya şəhərlərində IŞİD-ə qarşı geniş əməliyyatlar keçirilib. Mersin Baş Prokurorluğunda terror təşkilatı daxilində müxtəlif bölmələrdə fəaliyyət göstərdiyi müəyyənləşdirilən şəxslərin yaxalanması istiqamətində cinayət işi başlanılıb. Polis əməkdaşlarının həyata keçirdiyi əməliyyat zamanı 5 nəfər şübhəli şəxs qismində saxlanılıb. Barələrində cinayət işi açılan şəxslərin eyni zamanda ölkə ərazisinə qanunsuz giriş etdiyi də məlum olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometrologiya Departamentindən verilən məlumata görə, iyulun 13-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, yağmursuz keçəcəyi, axşam buludluluğun artacağı gözlənilir. Havanın temperaturunun gecə 20-25, gündüz 31-36 dərəcə isti olacağı gözlənilir. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət gecə 70-80, gündüz 45-55% təşkil edəcək. Abşeron çimərlikləri dəniz suyunun temperaturuna gəlincə Sumqayıt, Novxanı, Pirşağı, Nardaran, Bilgəhdə 25-26, Zağulba, Mərdəkan, Şüvvəlan, Buzovnada 26-27, Türkan, Hövsan, Şıx və sahildə 27-28 dərəcə isti olacaq. İyulun 13-də Azərbaycanın rayonlarında əsasən axşam və gecə bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Qərb küləyi əsəcək. Ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.